Değerli izleyiciler, programımız devam edir. Mən diqqətinizə çatdırım ki, programın bu hissəsində biz qonağımızla çox mühüm bir mövzu ətrafında müzakirə aparacaq. Amma mən qonağımızı təqdim etməzdən öncə, mövzu haqqında danışmazdan öncə çox diqqət çəkən bir xəbəri istəyirəm tamaşaçılarımızla paylaşım. Belə ki, Ermənistan və qondarma rejimə məxsus olan bayraqlar Xocalı Hava Limanı ərazisindən endirilib. Bununla bağlı video görüntülər artıq sosial şəbəkələrdə də yayılıbdır. Bununla bağlı Qarabağın ən strateji məntəqələrindən biri olan Xocalı Hava Limanında artıq Azərbaycanın mərkəzi hakimiyyəti bərpa edilib. Və mən ötən həftə öz sosial şəbəkə hesabımda da yazmışdım ki, mütləq qondarma rejimin eyni zamanda Ermənistanın, həmçinin Rusiyanın oradakı bayraqları endirilməlidir. Əslində, biz Ermənistanın və eyni zamanda qondarma rejimin oradan asdıqlarına bayraq yox, sadəcə olaraq bir əski parçası deməliyik və çox şükür ki, artıq o əski parçaları endirildi. Bəli, Xocalıda Azərbaycan bayrağı dalğalandırılmalıdır. Xocalı aeroportu, Xocalı Hava Limanı uğrunda Azərbaycanın qəhrəman oğulları son damla qanlarına qədər döyüşüblər. Əlif Hacıyevin timsalında Xocalı aeroportu sözün əsl mənasında Azərbaycan oğullarının mübarizə meydanı olubdur. Və yəqin ki, bundan sonraki mərhələdə Xocalı Hava Limanı tam şəkildə necə ki ölkəmizdə digər havalimanları çox müasir avadanlıqlarla təhciz olunubdur, ən üst səviyyə çatdırılıbdır. Xocalı Hava Limanı da yəqin ki, məhz o müasir havalimanlarından birinə çevriləcək və onun uğrunda döyüşən, şəhid olan bizim qəhrəman oğulların da ruhları yəqin ki, şaddır. Və istəyərdim, keçid alım qonağımızla müzakirə edəcəyimiz mövzuya. Hər kəsə bəllidir ki, son günlərin əsas müzakirə mövzularından biri Qarabağın Azərbaycan ərazisi kimi, Azərbaycanın inzibati ərazi vahidi kimi o ərazidə yaşayan erməni sakinlərin məhz Azərbaycana reinteqrasiya məsələsi, ermənilərin artıq köç prosesi, bugün bir çox ölkələrin həmin köç prosesinə bu və ya digər formada dırnaqarası humanitar fəlakət donu geyindirməsi, bu köç prosesini bu və ya digər formada deportasiya adlandırması, bunların hər birisi hər kəsə bəllidir ki, məhz Ermənistana yandaşlıq edən ölkələrin məqsədli şəkildə dövrüyə buraxdığı dezinformasiyalardır və onlar yenə də yazıq, məzlum erməni obrazı yaratmaqdadırlar. Amma bu proses elə bir formada cərəyan edir ki, artıq Azərbaycan beynəlxalq hüququn qarşısında özünün təksib olunmaz faktlarını qoyur. Və eyni zamanda Azərbaycan bir daha nümayiş etdirdi ki, o həmin ərazidə yaşayan etnik ermənilərin Azərbaycan vətəndaşı kimi bütün haqq və hüquqlarını qorumaqda israrlıdır, maraqlıdır və bu reinteqrasiya prosesinin həyata keçirilməsi üçün xüsusi bir proqram hazırlanıb və o proqram da mərhələli şəkildə həyata keçiriləcəkdir. Elə biz məhz bugün həmin reinteqrasiya prosesi haqqında danışacağıq. Qonağımız isə televiziyamızın əməkdaşı, əslən Qarabağın Ağdərə bölgəsindən olan Daşqın Abdullayevdir. Daşqın, xoş gördük. Sabahın xeyri olsun. Öncə səni təbrik edirəm Ağdərənin azad olunması münasibəti ilə. Ağdərə həqiqətən də Azərbaycanın ən gözəl, ən dilbər göşələrindən biri kimi, necə deyirlər, Qarabağın əsas strateji yerlərindən biridir və bugün artıq Ağdərə azaddır. Azərbaycan Silahlı Qüvvələri Ağdərəyə tam şəkildə nəzarət edir. Bu, həm də digər bir strateji bölgə ilə əlaqənin tam şəkildə, intensiv şəkildə təmin olunmasını artıq həyata keçirəcəkdir. Təbii ki, söhbət Kəlbəcər-Ağdərə yolunun açılmasından gedir və bu da Kəlbəcərin necə deyirlər, inkişafına və orada həyata keçirilən tikinti quruculuq işlərinin sürətlənməsinə təkan verəcəkdir. İstəyirəm, Daşqın, birinci növbədə başlayaq ermənilərin köç məsələsindən, onların Qarabağ ərazisindən köçmələrinə. Çünki sən həm də bizim televiziyanın əməkdaşı kimi o ərazidə gedən köç proseslərini izləmirsən, ona şahidlik eləmirsən. Ümumilikdə o prosesi necə dəyərləndirirsən? Buyur. Müddət sabahınız xeyir olsun. Təşəkkür edirəm. Belə vacib bir mövzu ilə bağlı mənə dəvət elədiyiniz üçün. İngil, mən bir balaca, mən istəyirəm qayıdım 2020-ci ilin başlanılan 44 gün davam edilən vətən müharibəsində. Bilirsiniz ki, Azərbaycan təkcə bu əməliyyatlarına, regiona yox, həm də dünya tarixinə bir yeniliklərlə gəldi. Xüsusən də bu müharibənin aparılmasında həm beynəlxalq hüququnun təmin olunması, həm də Azərbaycan öz haqq və ədalətini qorunması yolunda Azərbaycanın atdığı qətiyyətli bir addımın ortaya qoyulması idi. 44 günün müharibədən sonra isə Qarabağ regionunda cərəyan edən bəzi proseslər var idi ki, təbii ki, buna dünya yenə də seyirci qalmaqla öz mövqeyini bir tərəfli qaydada sərgilədi.
Bilirsiniz ki, Qarabağda bu 44 günlük vətən müharibəsindən sonra əslində Azərbaycanın gözləntiləri bu deyildi. Azərbaycanın gözləntiləri ermənilərin dərhal reinteqrasiya məsələləri, özlərinin olduğu yanlış yoldan bir balaca çəkinmələri idi. Amma çox təəssüflər olsun ki, bu nəinki azaldı, hələ hətta bəzi havadarlarının xətti ilə bir balaca da ortamı qaynatmağa çalışdılar. Və bunun da yekun nəticəsi bu oldu ki, bir günlük, daha doğrusu, qoy dəqiq saat və dəqiqəsi ilə deyək, 23 saat 43 dəqiqə davam edən antiterror əməliyyatı başlandı. Və antiterror əməliyyatında aparılan bu əməliyyatlar zamanı bir daha Azərbaycan dünya ictimaiyyətində, dünya hərb tarixində də özünün yenilikləri ilə möhürünü vurdu. Daşqa, çox üzr istəyirəm, mən çox önəmli bir informasiyanı tamaşaçılarımızın diqqətinə çatdırmalıyam. Sonra biz söhbətimizi davam etdirəcəyik. Dəyərli izləyicilər, diqqətinizə çatdıraq ki, bir neçə dəqiqədən sonra, konkret desək 10:30-da Beynəlxalq Astrofizika Kongresinin yayımı həyata keçiriləcəkdir və cənab prezidentin burada çıxışı gözlənilir. Eyni zamanda cənab prezidentə burada mükafatın hədiyyənin təqdim olunması həyata keçiriləcəkdir və bu olduqca çox önəmli bir tədbirdir, çox diqqət çəkən bir tədbirdir. Çünki Azərbaycan bugün özünün müasir texnoloji sahədəki uğurları ilə diqqət çəkir və bugün Azərbaycanın elə 44 günlük savaşda da həyata keçirdiyi o hərbi əməliyyatlar zamanı müasir texniki, o tərəqqinin məhsulu olan, necə deyərlər, o hərbi texnikanın da nümayiş etdirməsi və eyni zamanda 21-ci əsrin müharibəsinin aparması məhz bizim o texnoloji avadanlıqlardan çox yüksək səviyyədə istifadə etmə bacarıqlarımızı ortaya qoydu və bu baxımdan da hesab edirəm ki, Beynəlxalq Astronavika Kongresinin də məhz Azərbaycanda keçirilməsi çox önəmli addımlardan biridir və bu bir daha Azərbaycanın texnoloji yeniliklərə açıq olmasını və bu sahədə növbəti illərdə, növbəti aylarda da bir sıra uğurlara imza atacağının göstəricisidir. Buyur, Daşın. Təşəkkür edirəm. Demək, bir məsələn xüsusilə qeyd eləmək istəyirəm ki, 44 günlük vətən müharibəsi ilə 23 saat davam edən antiterror əməliyyatları tamamilə fərqli bir şeydir. Çünki 23 saat davam edən antiterror əməliyyatları 44 günlük müharibədən həvzünün ağır yükü ilə seçilirdi. Çünki orada elə bir məqamlar, elə bir obyektlər vardı ki, oranın terrorçulardan təmizlənməsi üçün hətta bir güllə atmadan belə yanın əlinə alınması zərurəti yaranırdı. Çünki orada mülki vətəndaşların olması Azərbaycan hərbçilərinin apardığı əməliyyatlar zamanı xüsusən diqqətli olmaları tövsiyə olunurdu. Və bu baxımdan da artıq ermənilər bir dənə olsun mülki şəxsin burnunun qanamaması, atılan mərmilərin və güllələrin sadəcə silahlı müqavimət göstərən şəxslərə yönəlməsini göstərdi. Ermənilərin artıq bu təkzib olunmaz faktlar qarşısında yenə də dünya ictimaiyyətini çaşdırmaq üçün müəyyən bir fərqli diplomatiyalara üstünü verdilər ki, onlardan da biri şişirdilmiş rəqəmlər diplomatiyası idi. Məsələn, bilirsiniz ki, Qarabağda indiyənə qədər ermənilər bütün dünya ictimaiyyətini və dünya mediasına çıxırdılar ki, güya 120 minlən artıq erməni sakinlər yaşayır, amma Laçın gömrük keçid məntəqəsindən keçəndən sonra onlar bunun 100 min olduğunu bildirdilər. Siz təsəvvür edin, əgər bir ay bundan öncə 120 min deyilən rəqəm birdən-birə düşdü 100 minə. Halbuki bunun özü də bir şişirdilmiş bir rəqəmdir. Çünki indiyənə qədər biz yaxşı bildik ki, Qarabağda 120 min erməninin olması absurd bir şeydir. Çünki Azərbaycanlılar da burada daxil edilmiş 1994-cü ilin işğal dövrünə qədər də qaldı ermənilərin burada başqa bir şişirdilmiş rəqəmlərdə arxiv materiallarının gizlədilməsi, arxiv materiallarında güya Azərbaycanlıların burada say tərkibinin az olması, ermənilərin daha çox olması və bu Daşqın elə həmin ərəfədə arxivin yandırılması, bəli, bir sıra sənədlərin məhv olunması ilə məhz ona xidmət edən bir addımdır. Burada ermənilərin rəsmi olaraq bildirdiklər, məsələn, Telegram kanallarında da bunu hamımız izləyirik, 100 min rəqəmin üzərində götürürük. Əslində, burada ermənilər məskunlaşması 3 qrupa bölünür. Birinci, 1988-ci il münaqişə başlayan dövrə qədər burada yaşayan ermənilər. 1994-cü ilə qədər, 88-94-cü ildə cərəyan eləyən proseslər ərəfəsində gələn ermənilər və 44 günlük vətən müharibəsindən sonra sürməramlı kontingentlə bərabər gətirilən. Daşqın, çox üzr istəyirəm. Hal-hazırda Bakı Konqres Mərkəzində 74-cü Beynəlxalq Astronavika Kongresinin açılış mərasimi keçirilir və Azərbaycan Prezidenti cənab İlham Əliyev, eyni zamanda birinci xanım Mehriban Əliyeva da həmin tədbirdə iştirak eləyir və az sonra cənab Prezidentin çıxışı bizim izləyicilərimizə təqdim olunacaqdır. Buyurlaşın.
Ermənilərin bilirik ki, bu artıq özləri də yaxşı dərk edirlər və bilirlər ki, bu cür rəqəmlərlə artıq dünya ictimaiyyətini çaşdırmaq mümkün deyil. Buna görə də ilkin olaraq atdıqları addımlardan biri Xankəndində olan mərkəzi arxivin yandırılması idi ki, mərkəzi arxivin yandırılması ilə də Xankəndində olan arxivin yandırılması ilə də bunlar Dağlıq Qarabağ keçmiş Muxtar vilayətinə aid olan 6 rayon ərazisində yaşayan azərbaycanlıların sayı təhlükəmin burada tamamilə məhv olunmasına yönəlmişdi. Reinteqrasiya məsələsi artıq bilirsiniz ki, başlayıbdır. Bu günləri Xankəndində Azərbaycanın bir çox dövlət qurumları ilə yanaşı miqrasiya xidməti də artıq işə başlayıb və dünəndən Azərbaycan vətəndaşlarını qəbul etməyə hazır olan və bunun üçün müraciət edən ermənilər sərbəst bir şəkildə gəlib müraciət edirlər və dünəndə başqa bir əlamətlər hal yaşandı ki, BMT 30 ildən sonra Dağlıq Qarabağ ərazisini, yəni Qarabağ İqtisadi rayonuna ilk dəfə səfər elədi. Və bu səfər nəticəsində də ermənilərin Azərbaycana reinteqrasiya eləməsi, onların müraciət eləməsi ilə üst-üstə düşməsi bir daha Azərbaycanın haqlı mövqeyini, haqlı, ədalətli olmasını ortaya qoyur ki, yəni Azərbaycanın dinc sakinlərinin heç bir işi yoxdur. Sadəcə olaraq Azərbaycanı bölməyə və parçalamağa yönəlmiş bəzi, necə deyərlər, terrorçu qruplaşmaların, terrorçu rəhbərlərin apardıqları bölücü siyasətinə qarşı yönəlibdir. Daşqın, biz ümumi Azərbaycanın bugünə qədərki dövlətçilik tarixinə diqqət yetirsək görərik ki, bu coğrafiyada xeyli sayda etnik xalqların nümayəndələri yaşayıbdır və onlar baxmayaraq ki, sayı etibarilə Azərbaycan türkləri bu dövlətin əsas belə deyə, aparıcı xalqıdır, amma buna rəğmən onların hər birisi Azərbaycanın bütün vətəndaşları ilə bərabər hüquqlara malik olubdur. Azərbaycan konstitusiyasında nəzərdə tutulan bütün hüquqlardan yararlanıblar, bugün də istifadə edirlər, onların heç vaxt etnik mənsubiyyətinə görə, hətta dini baxışlarına görə çox onlara qarşı ayrı seçkili olmuyubdur. Və eyni zamanda dünyanın əksər möhtəbər təşkilatları da dəfələrlə vurğulayıblar ki, Azərbaycan dünyanın ən tolerant ölkəsidir. Yəni, öz ərazisində yaşayan bütün xalqlara qarşı ən tolerant münasibəti sərgiləyəndir. Yəni, bugün bu ölkənin azadlığı uğrunda, suverenliyi uğrunda məhz həmin o etnik xalqların nümayəndələri sözün əsl mənasında qəhrəmanlıq sənamələri göstəriblər. Burada istər talışlar olsun, ləzgilər olsun, avarlar olsun, udinlər olsun, digər xalqların nümayəndələri olsun, bunların hər birisi hər zaman bu torpağın, bu vətənin uğrunda vuruşublar, çalışıblar və bugün də onlar Azərbaycanda problemsiz yaşayırlar və onların bütün o mədəni haqlarına, mədəni hüquqlarına, onların nə qədər ki o doğal hüquqları var, onların hər birisi sayğı ilə yanaşırlar. Və Azərbaycan dəfələrlə də bəyan eləyibdir ki, Qarabağda yaşayan erməni sakinlər də onlar Azərbaycan vətəndaşlarıdır və biz də onların Azərbaycan vətəndaşları kimi bütün hüquqlarını təmin eləməyə hazırıq. Hesab edirəm ki, bunun dünyanın heç bir ölkəsi, ən sivil ölkəsi belə ərazisində olan problemləri çözən zaman etnik xalqlara qarşı bu münasibəti sərgiləməyibdir. Yəni, biz obrazlı şəkildə desək, biraz da kobud şəkildə ifadə eləsəm, biz əslində bu faktları həmin o demokratiya ixrac edib, dünya demokratiya dərs keçənlərin gözünə soxmalıyıq ki, baxın, bugün öz ərazisindəki etnik xalqlara, eyni zamanda digər dinin daşıyıcılarına münasibət məhz bizdəki kimi olmalıdır. Bugün deyək ki, Avropanın mərkəzində həmin o inkişaf eləmiş ölkələrdə Qurani Kərim yandırılır, İslam dəyərləri təhqir olunur, digər deməli, xalqların nümayəndələrinə qarşı çox aqressiv və eyni zamanda irtica münasibət sərgilənir, az qala bir faşist meyilləri var. Amma baxın, bugün Azərbaycanda bütün xalqlara qarşı olan münasibət ən üst səviyyədədir. Yəni, bunu da normal ermənilər bunu anlamalıdır. Bunu başa düşməlidir ki, bugün Azərbaycan dövləti hər zaman üzərində götürdüyü nə qədər ki, öhdəliklər var, istər beynəlxalq səviyyədə, istərsə də ümumi daxili səviyyədə bunların hər birisini yerinə yetiribdir. Və cənab prezidentin çox məşhur ifadəsi var. Bizim sözümüz imzamız qədər keçərlidir. Yəni, bugün Azərbaycan prezidenti də o verdiyi sözün hər zaman üstündə durubdur, onu bütün dünyaya nümayiş etdiribdir, bunu dünyanın əksər liderləri özləri öz çıxışlarında təsdiqləyiblər və artıq ermənilərin də bəziləri, o Qarabağda yaşayan erməni sakinlər də, onlar artıq deyirlər ki, bəli, biz inanırıq ki, həqiqətən də Azərbaycan prezidentinin ortaya qoyduğu mövqe, onun verdiyi sözlər yerinə getiriləcəkdir. Artıq bunu ermənilər əslində anlayırlar. Sadəcə olaraq, bu bədbəxt kəsimin şuurunu o dərəcədə zəhərləyiblər ki, onların düşüncələrinə, alt şuurlarına, o separatçı meyilləri, o daşnaq düşüncələrini, ideologiyasını elə bir formada yerləşdiriblər ki, onlar hələ də formalaşa bilmirlər, onlar hələ də o stereotipdən qurtula bilmirlər. Necə düşünürsən, yaxın zaman kəsiyində biz Qarabağ ərazisini tərk eləmiş, təbii ki, söhbət Azərbaycan
vətəndaşı olan ermənilərdən gedir, Qarabağ sakinləri olan ermənilərdən gedir. Onların geriyə qayıdışı hansı formada həyata keçiriləcək, onlar geriyə dönəcəklərmi? Və bir məqamı da biz xüsusi vurğulamalıyıq və altından xətt çəkməliyik ki, Qarabağ ərazisində xeyli sayda, hətta deyərdim minlərlə Ermənistan vətəndaşı olan, hətta başqa ölkənin vətəndaşı olan ermənilər də var. Özləri öz danışıqlarında etiraf edir ki, mən 9 aydır burada yaşayıram, bir deyir 3 ildir burada yaşayıram. Hardansan Ermənistandanam, Ermənistan vətəndaşı. Yəni bugün həmin o Ermənistan vətəndaşı olan erməniləri də Qarabağdan köçənlərin siyasına qatıb dünyaya bir yalandan hay-küy salmağın özü erməniləri xilas edə bilməyəcəkdi. Artıq o separatçı, o virusu biz bu bölgədən həqiqətən də təmizləməyi bacaracağıq. Artıq bu istiqamətdə real nəticələrimiz var və eyni zamanda düşünürəm ki, bizim Qarabağda separatizm meyillərinin qarşısının alması istiqamətində atdığımız addımlar separatizmi məhv etməyimiz Qafqazda separatizmin kökünün kəsilməsinə gətirib çıxaracaq. Təbii ki. Gəlin bir balaca tarixə qısaca ekskursiya edək ki, 20-ci əsrin əvvəllərinə başlayaraq bir neçə dəfə Azərbaycanlılara qarşı separatçı meyillər var. Hətta Azərbaycanlıların buradan sürgün olunması, Sibirə, Qazaxıstana sürgün olunması da olur və bunların hər birinin altında bir erməni imzası olması və erməni təkidi ilə atılan imzaların olması da danılmaz faktlardır. Amma bu günləri artıq bu halların baş verilməsi mən düşünürəm və artıq gedişat bunu göstərir ki, mümkündür. Niyə mümkündür? Çünki əvvəllər əgər bu tip hadisələrin baş verilməsinin fonunda biz niyə unutqam olduq? Bu məsələni bir balacanı araşdırsaq görək ki, 1945-ci il müharibəsi Almaniyanın Sovet hökumətinə qarşı həmləsi Sovet ideologiyasının bizdə dostluq və qardaşlıq prinsiplərini aşılamağa yönəldi. Çünki artıq o Rusiya rəhbərləri daxili problemdən çox xarici müdaxiləçilərə qarşı nə etməli idi? Öz gücünü birləşdirmək üçün Dağlıq Qarabağ, ümumiyyətcə Azərbaycan ərazisində baş verən bu cür deportasiya və köçürmə hallarının qarşısının qismən də olsa alınmasına yönəlik bir çıxışlar eləməlidir. Yadınızda da varsa, tarixi faktlar da bunu göstərir ki, Azərbaycanlı Böyük Vətən müharibəsində də çox böyük zəfər yolu keçdilər. Və əslində, ruslar bunu çox gözəl bilirdi ki, bu proseslərin gedişatı da sonralar nə zamansa bir partlayış yarada bilərdi. Və açıq həmlələrdən, Böyük Vətən müharibəsindən sonra keçdilər məxfi gedişatların aparılmasına ki, bu da 1988-ci ildə başlayan proseslərdə ermənilərin hələ illər öncədən bu işlərə məhz rusların əli ilə hazırlaşdığını bariz nümunəsi idi və ortaya qoyurdu. Mən düşünürəm ki, Dağlıq Qarabağ ərazisində artıq bizim baş verən proseslərə olan unutqanlığımız tamamilə nöqtə qoyulur. Tamamilə, bəli. Artıq biz müstəqil dövlətik, müstəqil siyasət yer edirik, hüquqi bir dövlətik. Yəni, müstəqil siyasət yer etdiyimiz üçün heç bir zaman tariximizi dana bilməliyik və tariximizi açıq bir şəkildə, təbii ki, sovet qorxusu olmadan təbliğ eləyə bilirik, uşaqlarımıza çatdıra bilirik. Mən belə düşünürəm ki, Dağlıq Qarabağ ərazisində 1988-ci ilə qədər qalan ermənilərin Azərbaycanda qalması, reinteqrasiya olunması və Azərbaycan vətəndaşlığı alması üçün heç bir problem yoxdur. Amma kənardan gələnlər, biz bu günlərdə diqqət eləsək baxarıq ki, Qarabağ bölgəsində ən çox ermənilərdə separatizm meyillərini yaradan kimlər olubdur? Məhz xaricdən gələnlər, xüsusən Ermənistandan gələnlər. Onlar hətta Qarabağda yaşayan erməniləri ikinci sort üzvləri kimi qəbul edirdilər. Amma bu günləri artıq bu tamamilə son qoyulub və inanmıram ki, kənardan gəlib burada 5 il, 3 il yaşayan adamlar təzədən o riski eləyib Azərbaycanı gələ bilsinlər. Bəli, düzdür, Azərbaycanın bəzən humanist addımlarını nəzərə alıb gələ bilərlər. Amma artıq açıq bir şəkildə Azərbaycana qarşı o addımların atılmasını güman edir. Təşəkkür edirəm, Daşqın. İstəyərdim, yenə qayıdaq köç prosesinə və nəzərə alsaq ki, aradan 30 ildən artıq bir vaxt keçibdi. Hətta deyərdim ki, məsələn, Ağdərənin ermənilər tərəfindən işğal olunması 92-ci ilə təsadüf elədiyinə artıq 31 il bir müddət keçibdi və həmin dövrdə də o vaxtki Ağdərə rayonunun ərazisində xeyli sayda Azərbaycanlılar yaşayan kəndlər var idi və o kəndlərin də xeyli sayda əhalisi var idi. Bununla bağlı bir Ağdərəli kimi sənin fikrin nədən ibarətdir? Hal-hazırda biz o statistikanı yenidən təhlil eləsək, bu demografik vəziyyətdə nə dərəcədə bir dəyişiklik var? Mən bilirsiniz ki, az öncə qeyd elədim ki, süni şəkildə Dağlıq Qarabağ ərazisində, xüsusən deyil Ağdər ərazisində, ermənilərin düşünülmüş şəkildə bir sakinləri, Azərbaycanlı sakinləri əsasən say tərkibinin azaldılmasına yönəlik bir siyasətlər vardı. Yəni, təbii ki, o arxivlər çox güman ki,
devletimiz bununla bağlı nəsə bilir. Ama müasir bu devrimize gelende, mesela bizim öz yaş devrimizi götürende, 1992-ci ildən üzübəri mən gelende kısa bir statistika araştırma yapardım ve bir statistika elde edelim. 5 kendi götürmüşüm mesela ben. Sırxavənd, Manihli, Başgünə, Yeni Qaralar ve Xatınbəyli kəndlərinin ərazisi. Bu 5 kəndin ərazisində ümumilikdə 1992-ci il mart ayının 12-sində 740 ailə var idisa, bu hal-hazırki devrə qədər 1253 ailə təşkil edir. Bu da əhali sayının götürdüyü 3592-ci ildə idisə 4296 nəfərdə indi hal-hazırki vaxta təşkil edir ki, bu da ailə baxımının 513 ailənin artımı deməkdir. Nəzərə alsaq ki, Ağdərə arasında xüsusən də dağlıq bölgə olduğuna görə kəndlər 50 evdən ibarət, 60 evdən ibarət yaşayış məntəqələri idi. O zaman bu 513 ailənin bölündə görünüsü də kəndimiz eləyir. Təbii ki, Azərbaycanlıların bu günləri say tərkibi Dağlıq Qarabağda yaşayan ermənilərin say tərkibindən daha çoxdur. Niyə bunu deyirəm? Bunu ermənilərin birinci süni şəkildə rəqəmləri şişirtməsi heç nəyi ortaya qoymaq demək deyil. Bu günləri real əlimizdə olan faktor onu deməyə əsas verir ki, Dağlıq Qarabağda kənardan gətirilənlər daha çoxdur. Üzr istəyirəm, cənab prezident ötən il çıxışlarının birində vurguladı ki, biz Qarabağ bölgəsində yaşayan ermənilərin sayını dəqiqliyinə kimi bilirik. Belə sözüm ona yetməsin. Yaxın günlərdə Azərbaycan tərəfinin əlində olan faktlar, hətta ola bilər ki, bizim əlimizdə adlı siyahı da olsun və adba-ad onlar təqdim olunsun ki, Qarabağın erməni sakinlərinin sayı bu qədərdir. Yəni ermənilərin bunu şişirtməsi ümumilikdə onların dünyada növbəti dəfə bir hakim yaratmasına hesablanıbdır. Bu da heç bir nəticə verməyəcək və onları xilas eləməyəcək. Yəqin ki, izləmişsiniz cənab prezidentin o çıxışından sonra ermənilər arasında bir şok yaşamışdı. Hətta onların blogerləri demişdi ki, bizdəki say təki bu arxiv materialları Azərbaycan əlinə necə keçə bilər. Hətta onlar buna qədər hesablamamışdılar və bunu özü deməyə əsas verir ki, Azərbaycan kifayət qədər həm yerlərimizlə bağlı, hikətlərimizlə bağlı, orada olan ailələrin sayına bağlı, tək Azərbaycanlılar yox, hətta ermənilərin sayına bağlı çox müfəssəl və dəqiq məlumatlara malikdir ki, bu günlərdə o statistik rəqəmlərin dünya ictimaiyyəti qarşısında rahat bir şəkildə çıxa bilir. İndi siz təsəvvür edin ki, bəyək 30 ildə hələ 513 ailə bizim rəsmi həmin kətlərdə olan qeydiyyatdır. Bu ailələrdə... Sən hələ 5 kətdən danışırsan. İndi Ağdərənin 20-yə yaxın kəndi var ki, həmin o 20-yə yaxın kənddə sırf Azərbaycanlılar yaşayır. Təmiz tamamilə doğrudur. Hətta bu ailələrdən, siz təsəvvür edin ki, başqa köçdükləri yerlərdə ki, ailə qurub və artıq məcburi köçkün olmayan ailələr ki, könüllü şəkildə bunlar məsələn xaricdə yaşayanlar var, digərlərində var. Hələ onları da bura cəmlə eləsək, bu ailələrin sayı 1000-dən yuxarı ola bilər. Bu qədər Azərbaycanlıların olduğu bir halda ermənilər heç cürə şişirtmə rəqəmlərindən heç də dünyanın gözünü köpürməyə çalışmasınlar ki, güya onların say tərkibi daha çoxdur. Yox, əslində göstərilən rəqəmlər çoxluq ola bilər. Amma nə zamandan gəlirlər? Qarabağda nə zamandan məskunlaşırlar? Bu əsas... Məsələ burada ki, bizim Laçın sərhəd buraxılış məntəqəsində keçən ermənilərin sayını bizim sərhədçilərimiz dəqiqliklə hesablayıblar və yaxın günlərdə, yəqin ki, bugün onların son köçü gedir. Yəqin ki, yaxın günlərdə Azərbaycan bununla bağlı rəsmi açıqlama yayacaqdır və real vəziyyət nədirsə, çünki onların hamısı video lentə alınıbdır, onların hamısı bəllidir və eyni zamanda buradan gedən insanların neçəsinin Ermənistan vətəndaşı olması, neçəsinin Rusiya vətəndaşı olması, Rusiya vətəndaşı olması, neçəsinin hətta orada Fransadan olanlar, Suriyadan, Livandan olan şəxslər də var ki, onlar gəlib vaxtı ilə yerləşib Qarabağ arasında təsərrüfatla müəyyən işlərlə məşğul olurlar. Hətta qılmam, üzr istəyirəm, onları gətirəndə belə çox böyük vədlər verirlər. Hətta elə olubdur ki, bunu işğaldan sonra da gördük ki, bir nəfər üçün, bir ailə üçün bir kənd belə bağışlayırlar ki, yəni görürsünüz, sizə bu cür şərait yaradır, bu cür yerlər sizə bəxş edirik, bəs gəlin və yaşayın. Həmişə bizim xalqın arasında belə bir fikir formalaşırdı və belə bir fikir dolaşırdı ki, ermənilər çox ağıllı və bic millətdir. Mən isə deyirəm ki, ermənilər ən ağılsız və ən gic millətdirlər. Onlar ümumiyyətlə vəsiyyəti heç vaxt dəyərləndirə bilmirlər. Onlar hələ də anlamırlar ki, 21-ci əsrdə bunlar başqalarının torpağında gəlib, işğal yerdikləri torpaqda gəlib, nətərsən ömürlük yaşaya bilərsən. Bu torpağın sahibləri, bu torpağın tarixi, genetik kodunu daşıyanlar gələcəkdir ora və sən heç vaxt Türkün torpağında oturub onu əbədi torpağına çevirə bilməzsən. Bunlar bu reallığı anlamalı idi. Yəni bunların bu faşist düşüncəsi bunlara imkan vermədi ki, bunlar normal düşünsünlər. Yəni bugün Ermənistan cəmiyyətində var, bəlli bir kəsim var, çox az bir kəsim var ki, onlar əslində o real vəziyyəti dəyərləndirirlər və yaxın gələcəkdə bunları nələr gözləyir, bunu da anlayırlar. Və eyni zamanda Ermənistanın yaxın vaxtlarda sülh müqaviləsini imzalamaması və yaxud da ki, deyək ki, Zəngəzur
dəhlizinə dırnaqarası mani törətmək kimi bir cəhdlərdə bulunması Ermənistanın özünün gələcək iqtisadi və sosial həyatını sual altında qoyur. Hətta ölkə kimi varlığını. Ölkə kimi varlığını sual altında, mövcudluğunu sual altında qoyur. Yəni bunlar əslində normal düşünməlidirlər, onlar reallığı qəbul eləməlidirlər. Onlar anlamalıdırlar ki, Azərbaycanın həyata keçirdiyi bütün addımlar beynəlxalq hüquqa söykənibdir. Azərbaycanın doğal konstitusiyon hüquqlarına söykənibdir və heç bir ölkə gəlib burada üzr istəyirəm, burnunu Qarabağa soxub burada ermənilərə tərəfdaşlıq eləyə bilməyəcəkdir. Azərbaycan zaten bütün sahələrdə özünün iradəsini ortaya qoyubdur, özünün müqavimətini ortaya qoyubdur, özünün haqlı tələbini ortaya qoyubdur. Bundan sonra da bu proses davam etdiriləcəkdir və mənim üçün də hesab edirəm ki, tamaşaçılar üçün də maraqlı bir məqam var. Proqramımız sona yaxınlaşır. İstəyərdim bu fikirdə də sənin məhz Ağdərəli kimi sənin dilindən eşidim. Məlum olduğu kimi 1992-ci ilin 13 oktyabrında, o zamanki Axıcı hakimiyyətinin dövründə Ağdərə rayonunun statusu ləğv olunubdu. Bəs nə dərəcədə real görürsən Ağdərənin statusunun bərpa olunmasını? Bu bir Ağdərəli kimi sənin arzundur, yoxsa sən hal-hazırda bir belə deyək, Ağdam rayonu sakin kimi yaşamaqda israrlısın? Əslində hər hansı bölgədən sakin olmamızdan asılı olmayaraq, biz özümüzü yenə də Ağdərəli sayırıq. Və baxmayaraq ki, o rəsmi qaydada ləğv olunubdur. Mən Ağdərə ilə bağlı çox yazışmalar apardım. Hətta bir dəfə dövlətin mötəbər şəxslərindən biri məni dəvət elədi. O təklifimlə bağlı, o tövbə söhbədə. Mən ilk dəfə böyük qayıdış planını məhz həmin şəxsin dilindən eşitmişdim. Ondan sonra heç bir şübhəm yox idi ki, Qarabağ qayıdacaqdı. Və orada mənə bir söz dedi. Dedi, Dağlıq Qarabağda Ağdərənin rayon statusunun ləğv olunması Ağdərə olduğu üçün deyil. Ağdərənin ərazisinin böyük bir ərazi olduğu üçün idi. Buna da alternativ olaraq ermənilər Ağdamı iki rayon ərazisinə bölmüşdür. Əsgərən və Ağdərə ərazisinə. Və orada mənə açıqlamalarda, daha doğrusu mənə verilən informasiyada belə bir diqqət çəkən məqam vardı ki, Ağdərəyə rayon statusu verilə bilər, amma bu tezliyinə yox. Rayon ərazisinin ləğv olunmasında əsas hədəflərindən biri, əgər mərhələli həll variantının geri qaydası olsaydı, Dağlıq Qarabağ ərazisinin böyük bir hissəsini Tərtər, Ağdam və Kəlbəcər ərazisi olaraq geri qaytarılması məsələsi idi ki, və Dağlıq Qarabağdan, nə deyək, üzr istəyirəm, Ağdərədən rayon statusunun götürülməsi də buna hesablanmışdı. Bəlkə də deyərəm ki, mən inanmıram bunu o vaxt ki, Axıcı hakimiyyəti öz düşüncəsinin, öz beyni ilə eləsin. Çünki biz çox siyasi dərəcədə savadsız bir... Əslində, daşın onlar o zaman, mənim yadımdadır, onlar o zaman o məsələnin izahını verə bilmədilər, niyə ləğv elədilər? Verə bilmədilər, amma çox güman ki, orada da Azərbaycanın gələcəyini düşünən, indiki bizim, necə deyərlər, uzaq görən, bizim indiki hakimiyyətdə olan yəqin ki, dairələr olubdur ki, onlara müəyyən mənada təzyiqlər edir ki, bu belə alınsın, şükürlər olsun ki, bu günlər Qarabağımızda bizdədir və ermənilərin ağızsız tayfa olduqlarını barəsində bir fikrimi də səsləndirmək istəyirəm. Əslində, ermənilər ağıllı olsaydılar, iki dənə faktda diqqət yetirir. Keçən Laray Kartunyan dili ilə dedi ki, bu günləri Qarabağda 20 mindən çox erməni yaşayır. Bu günləri bu sayı 120 minə qaldırmaqları tamamilə absurd görsənir və heç bir məntiqi əsası yoxdur. İkinci bir tərəfdən ki, bunların milyarderi Vardanyanı götürək. Sən milyardıma oturub yeməkdənsə, Rusiya vəsirindən qaçıb gəlib, ağıllı bir insan, düşüncəli bir insan və təbii ki, o milyardı öz ağlı ilə, düşüncəsi ilə, özünün qurduğu strateji planlarla əldə edən bir şəxs münaqişə bölgəsində heç vaxt gəlməzdi. Tamamilə fərqli bir yol tutardı, fərqli bir istiqamətə gedərdi. Deməli, bu iki dənə amilin özü deməyə əsas verir ki, doğrudan da bəzi hallarda onlar bizdən tələb eləyəndə ki, nələr isə biz artıq düşünməliyik ki, bunlarda bizim dəyərləndirmədiyimiz nələrsə var, amma özləri özlərini dəyərləndirmirlər və uzun illərdən sonra bir məsəl var, deyirlər Türkün sonraki ağlı, güya bunu ermənilərin dilindən bizə deyirlər, amma biz bu günləri artıq özümüzü dəyərləndirməyi də bacarırıq, baş verən proseslərin gələcək hədəflərini də müəyyənləşdirməyi bacarırıq və güman edirəm ki, Azərbaycanda, Dağlıq Qarabağda aparılan bugünkü bu proseslər Azərbaycanın Qarabağ bölgəsində öz hakimiyyətini tamamilə bərqərar eləməsi, Qərbin və Ermənistanın Azərbaycana qarşı 500 illik planının üstündən tamamilə xətt çəkibdir və bu belə də davam edəcəkdir. Daşqın, təxminən 2 dəqiqə vaxtımız var. Mən istəyərdim sonda bir məqamın da üzərində dayanaq. Bugün reinteqrasiya prosesinin həyata keçirilməsi məsələsində və bu prosesin düzgün idarə olunması məsələsində medianın üzərində çox böyük məsuliyyət düşür, çox böyük yük düşür. Səncə, reinteqrasiya prosesi ilə bağlı Azərbaycan mediası hansı addımlar atmalıdır, hansı məsuliyyətləri öz üzərinə götürməlidir? İngilizmə, konkret olaraq mənim yanaşmam budur.
hər hansı istər özəl, istər müxalif, istər dövlət orqanlarına asıl olmayaq, mətbu orqanların üzərinə yalnız bu günləri bir məsələ düşür. Devletin maraqlarına xidmət eləmək, devletin maraqlarından çıxış eləmək. Bu günləri, məsələn, biz bilirik ki, Dağlıq Qarabağda ermənilən işkəncələr verdiyi, o işkəncələri gözü ilə görən hələ körpə yaşlarının psixolojiyası pozulan insanlar çoxdur. Burada sadəcə olaraq media öz işini elə qurmalı və elə yanaşmalıdır ki, dövlətin maraqlarını və dövlətin indiyə qədər bizim üçün, xalqımız üçün, gələcəyimiz üçün gördüyü işə xələl gətirməmək. Mən sadəcə bunu bilmək istəyirəm. Və eyni zamanda mən hesab edirəm ki, bugün bizim media qurumlarının işğaldan azad olunmuş ərazilərdə, xüsusən son o 24 saatlik antiterror tədbirlərindən sonra Azərbaycan ordusunun nəzarətində keçən ərazilərdə, Xan kəndində, Ağdərədə, Xocavənddə, Xocalıda, eyni zamanda Xocalı Hava Limanında və ətraf bölgələrin hər birisində daha aktiv şəkildə real mənzərənin dünyaya çatdırılması baxımından bütün media orqanlarına imkanlar yaradılmalıdır, bərabər imkanlar yaradılmalıdır. Bugün hesab edirəm ki, bu sahədəki fəaliyyəti tənzimləyən şəxslər, tənzimləyən strukturlar bir qədər daha geniş masşetapta düşünməlidirlər və necə deyərlər, imkanı çatan media qurumlarının, fərq eləməz bu xəbər portalıdır, fərq eləməz bu informasiya agentliyidir, fərq eləməz bu internet televiziyasıdır, bu böyük televiziyadır, bunların hamısına bərabər imkanlar yaradılmalıdır və orada təbii ki, sizlərin vurguladığın kimi bizim milli maraqlarımıza uyğun şəkildə və eyni zamanda beynəlxalq hüququn norma və prinsiplərinə söykənən, Azərbaycanın konstitusiyasına söykənən informasiyalara əsaslanan materiallar hazırlanmalıdır və bu dünyaya təqdim olunmalıdır. Biz bugün apardığımız informasiya savaşını, informasiya siyasətini siyahıda olan bəlli media qurumlarının üzərindən qurmamalıyıq. Bu bütün Azərbaycanda mövcud olan, rəsmi qaydada bugün qeydiyyatdan keçən bütün media qurumlarının üzərində olmalıdır. Hətta mən bunu demək istəyirəm ki, yadınızda var 2020-ci il müharibəsi başlayanda mən artıq rəsmi olaraq dövlətin akreditasiyasından keçmiş və 4 il müddətində generallarımız tərəfindən, yüksək çinli məmurlarımız tərəfindən müharibədə informasiya təhlükəsizliyinə bağlı təlimlik keçmiş bir şəxs kimi mən kənarda qaldım. Siz təsəvvür edin, söhbət tək məndən getmir. Mənim kimi neçə nəfərlər belə qaldı və müharibə başlayan sonra ortaya fərqli-fərqli simalar çıxdı, fərqli insanlar çıxdı və bunların da nə oldu? Bunların çəkilişləri əsasında erməninin bir çox istiqamətlərdə götürdüyü koordinatlar oldu ki, həmin orada da bizə qarşı çox böyük təxribatlar törədildi, itkilərimiz də oldu. Mən o fikirlə də razıyam ki, təbii ki, bəlli bir qurumun və bəlli bir şəxslərin üzərində qurulmalıyıq, inanılmış, amma hamıya. Təbii ki, burada dövlətin müəyyənləşdirdiyi bir strategiya var, müəyyənləşdirdiyi bir qaydalar var və həmin qaydalar əsasında istənilən media qurum hesab edirəm ki, normal şəkildə fəaliyyət göstərəcək. Daşqın, sənə təşəkkür edirəm, çox sağ ol, gəldin, iştirak elədin və yenə vurgulamaq istəyirəm ki, bir Ağdərəli kimi səni təbrik edirəm, Ağdərə azaddır, Qarabağ azaddır, Azərbaycan özünün suverenliyini, ərazi bütövlüyünü sözün əsl mənasında artıq bərpa edibdir. Xalqımızın göz aydın olsun. Bəli, xalqımızın göz aydın olsun. Bugün artıq Xocalı aeroportunda olan əski parçaları da yerindirilibdir. Orada Azərbaycan bayrağı dalğalandırılmalıdır və Xankəndinin mərkəzində də Azərbaycan bayrağı ucaldılacaqdır, Azərbaycan bayrağı dalğalandırılacaqdır. Seçim ermənilərində onlar heç vaxt Azərbaycan dövləti kimi, azərbaycanlılar kimi nə insanlar tapacaqlar, nə Azərbaycan dövləti kimi dövlət tapacaqlar ki, onlar üçün lazım olan bütün şəraitləri yaratmaqda israrlıdır və hər zaman özünün ərazisində yaşayan sakinlərin hüquqlarını qorumaq məsələsini dövlətin prioriteti kimi ortaya qoyubdur. Bir daha təşəkkür edirəm. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə bizi izləməyə davam edin.